Dünya kiminə keyif, kiminə dəhşət. Bunları qanana yazığım gəlir. Duyub düşündükcə ömrün sonunu, insanam, insana yazığım gəlir. Ömür yollarında ağardı bir çey, ayellər, atalar alimmiş gerçək. Cüt olsa mirçək də qalib gələcək. Tək olan aslana yazığım gəlir. Xilqətin sirrini duya bilmirəm. Hər sözü aşikar deyə bilmirəm. Niyə sızıldayır? Niyə bilmirəm. Naləli kamana yazığım gəlir. İgid ər adlanır qeyrət olanda. Üzdə həya olar ismət olanda. Dil bilməz nadana qismət olanda. Əhli hal canana yazığım gəlir. Bir an çatılmaz mı qaşı ovçunun? Axmaz mı gözündən yaş ovçunun? Dəyəndə gülləsi naşı ovçunun? Yaralı ceyrana yazığım gəlir. Dövrün gərdişinə uya bilməyib, qəlbindən qubarı yuya bilməyib. Eşqini kiməsə deyə bilməyib, gizlicə yanana yazığım gəlir. Zalım zaman kimi etdi bəxtiyar. Ürəklərdə kədər, həsrət, intizar. Aman Allah, dağlar boyda dərdi var. İlqar tək, ozana yazığım gəlir.